Zeynep var idi burada, 10 yaşlı körpəmiz. Buradadır mı Zeynep? Gəlsin studiyaya. Atası eşqini axtarır. Eşqim mi? Daşqım mı? Ürəyim vəsiqəsində eşqin yazılıb. Siz eşqini görmüşdünüz mü? Mən eşqini görmüşdüm, ona gəlmişdim. Ona nə hansı adla müraciət edirdiniz? Deyirdi, qız deyirdi, gəh daşqın deyirdi, gəh eşqin deyirdi. Ancaq mən vəsiqəsinə inanıb eşqin sözünü eşidirəm. Ay, sənə çoxlu paltarlar alacağım. Başım çox qarışıqdı, amma söz verirəm ki, bu tətil vaxtında sənə alacağım mən paltarlar. Deməli, ya eşqin olmalıdır, ya da daşqın. Belə bir vicdanını itirmiş ata ola bilər mi ki, ortaya çıxmasın? O oğlana mən 100% razıyam ki... Deyirsən, bəlkə ölübdür. Ölüb i̇nanmıram. Yox, ölüb yox. Onu qualadıqlarına görə mən inanmıram ki, o uşağın yanına yaxınlaşar. Bəli. Yaxınlaşar deyirsən. Yaxınlaşar. Çünki onlardan qısqanırdı ki, gələrəmsə, bir də o hərəkəti onlardan görərəm. Amma ancaq, indi Zeynəb axtarır axı onu. Ancaq indi Zeynəb indi axtarır. İndi Elfira onu axtarmır ki, indi Zeynəb axtarır. Əgər eşqin bilərdisə, eşqin və ya daşqın adı hələ dəqiq deyil. Ana deyir daşqındır, nənə deyir eşqindir. Nənə deyir ki, yasamaldaydılar, qobustanlıydı. Ana deyir ki, Saatlı və ya Sabirabaddan idi. Mən təəccüb edirəm. Xanım, elə şey olar, kürəkənin adını bilməyən, elə şey olar. Mən hər dəfə belə bir qəribə bilməyəm. Mən eşqin deyəndə o daşqın deyirdi. Daşqın deyəndə eşqin deyirdi, öz həyat yoldaşı. Necə adam ərinin adını bilmirdi ki, nədir bu ərək? Elə yox adam, mən deyirdim ki, eşqin deyirdi. Çünki ikisi eyni mənada daşıyır deyin. Mən anlayamam. Eyni məna daşımır, onları fərqli. Eşqin və daşqın necə eyni məna daşıyır? Bir dənə Zeynəbi dinləyək. Zeynəb yenə atasına müraciət etsin və mənim otağıma getsin. Zeynəb, hələ də axtarır qızım. Bəlkə səni görür, bəlkə eşidir, bəlkə qızının müraciətinə dözə bilməyəcək o gələcəkdir. Zeynəbin sənin nə puluna, nə varına, nə dövlətinə ehtiyacı yoxdur. Zeynəb sadəcə səni görmək istəyir. Daşqınsan mı, eşqinsən mi, kimsən mi, bilmirəm. Və bunu bilib susan nənə. Əgər həqiqətən görüb susursunuzsa, sizi Allaha həvalə edirəm. Soyadın olsa... Mən səni bir saniyəyə bura tapıb gətirə bilərəm. Amma əmin ol, atsız belə, Elmiranın uşağını belə tapıb 33 ildən çıxardan, sonra çıxaran bir verilişdir bu. Ona görə səni rahat ol, yerin deşiyində də olsan səni tapıb çıxaracaqam mən. Hardə olsan da tapıb çıxaracaqam. Görmürsən mi bu uşağın neçə gündür buradakı hissini, həyəcanını? Heç mi vicdanın yoxdur, ay nənə? Və ya bu hadisəni xatırlayan, tanımırsan mı eşqindir, daşqındır, kimdir, nədir? Yerin deşiyində də olsan, dibində də olsan, səni tapıb çıxaracaqam. Ən yaxşısı özün. Zeynəb, sözün var mı? Get mənim otağıma. Bu boyda böyük işlər var. Bu boyda bax, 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 bu sonanın işi var. Orada bax, Nazilə xanım oturubdur. Həftələrdir buradadır ki, oğlum öldürülübdür. Mən durub eşqin axtaracam və ya daşqın. Sən görmürsən mi qızın çıxıb sən axtarır? Ay nənə, oğlunun can parçası çıxıbdır. Sənin nənə adına nə deyim mən? Yerin deşiyində də olsan, eşqinsən, daşqınsan, kimsən, nəçisən, səni babelə tapıb çıxaracaq. Gəlsin bura Elfira. Elfira, gəl bura.
Əzizim, ciddi və ya qeyri-ciddi uşaq dünyaya gəlibsə hər şeyi unutmaq lazım. Nə də onun günahı, nə də o körpənin günahı. İki məsuliyyətsiz insanın 5-3 dəqiqəlik hissi mi? Allah... İndi tapıb çıxardı, siz deyəcək ki, adımı düz demirdiniz, mən bilmədim, məndən gedir söhbət. Vallahi. Bura bax, Elfira. Mən sənə, Zeynəbin anası buradadır. Elfira, mən səndən rica edirəm. Mənə eşqindir, daşqındır, coşqundur, kimdir bilmirəm. Mənə doğru ünvanı, ünvanı istəmirəm səndən. Soyad istəyirəm. Doğru dedim axı, xoş qadam xanım. Adı nədir? Dedim də eşqin. Adı nədir? Eşqin. Axı o gün deyirdin daşqındır. Yazdığın durur məndə. Yox xanım, mən elə söz deməmişəm. Ay xanım, ayda. Valla deməmişəm. Faf. Yarımda problem. Hörmətli Elfira. Bəli. Mənim sizin uşaqla bağlı heç bir şey demirəm. Amma ricam var mənim bacım. Mənim qızım. Xoş qədəm xam, sizin... Bu kişinin adını doğru deyək. Kimdir, nəçidir, haralıdır, hansı kənddəndir, hansı qəsəbədəndir? Valla bildiklərimin hamısını demişəm. Nə bilirsən, de mənə. Demişəm hamısını. Həmin müddətdən necə oldu ki, bir dəfə də olsun şəxsiyyət vəsqəsi sənin əlinə keçir? Görməmişəm, valla bildiklə. Ucu yalan deyirsən. Valla, mən uşaqlığı belə, bax, Tovuz rayon xəstəxanasına... Yalan danışırsan. Tovuz rayon xəstəxanasına zəhvurun, soruşun. Mən uşağımı belə gedib yanımda heç kim olmadan özüm tək başına dünyaya gətmişəm. Ay xanım, uşağın doğuşundan danışmırıq, ey. Doğuşdan qabaq siz əlvəlcə görüşmüşsünüz, üzr istəyirəm. Tapışmışsınız, qoşulub qaçmışsan. Sən bilmirdin kimə qoşulub qaçırsan? Bilməmişəm də, bilməmişəm. Mən bildiyimi demişəm. Mən bildiyimi demişəm. Eşqindir, daşqindir, nədir dediyin? Yanında gəl, mənim aləmdə oturur, çörək yiyib. Səndən bir yerdə olmuyor. Bildiyimi deyirəm. O uşağın atasını deyib, biz də canımızı qaraqdana. Mən sizdən... Ay, xoş qədəm xanım, siz mənə kömək eləyin. Mən uşağımı götürüm, çıxım gedim. Yox, mən o köməyi eləyəcəm. Amma sən indi mənə bir denən görüm ki, bu uşaq ot olub yerdən çıxmayıb ki, qızım, bu uşağın bir dədəsi var. Bunun... Bu qız uşağıdır. Ay, xoş qədəm xanım, o insanın onun vicdanı olsaydı, onun özünü, o insan olsaydı, mən niyə qeyb xəstəxanada tək dünyaya uşaq gətirirdi? Xəstəxanada tək yatmayıb. Tək olmuşam, tək olmuşam. Mənə annə, ana, doğmana yaxın gəldi. Yerdə sizə xəbər verdim. Mənə Zeynabın dədəsi Balinsədə o getdi gəldi. Məni? Ay, xoş qədəm xanım. Mənim yanıma gəlmirdi, onda anasını mənim. Bir dəqiqə, bir dəqiqə. Mən onun ölkə anasıyam. Efirdən əvvəl danışdım uşaqla, çox ağıllı uşaqdır, həddindən artıq ağıllı uşaqdır və o danışdı ki, onun bir böyük bacısı da var və o uşaq bəli, o qədər hiss-həyəcanla çatdırırdı ki, deyir, onun o atası ilə görüşə bilir. Mən həqiqətən çövrəlirəm elə olanda o uşaqların taliyinə. O qədər alına, yəni həkk eləyib ki, bu hadisələri, hər bir hadisəni o qədər aydın danışır ki, yazıqdır o uşaq, həqiqətən, deyir, onun bacısı, haqqında deyir ki, o deyir, gedir atası ilə görüşür, mən görüşə bilməm və sizlə bağlı da o qədər xatirələri xoş deyil, o heç sizi də istəmir. Sadəcə olaraq, sizin bir məsuliyyətiniz olmalıdır, ana kimi. Bir mənə 10 dəqiqə, kimsə 5 dəqiqə vaxtı ayırsa, mən hamısını danışsam, siz başa düşərsiniz ki, mən olmalı böyüyüm. Siz bir dənə mənə. Doğuş prosesindən sonra uşağın... Ata adını kim verir? Tək ana kimi özüm almışam. Ata haradaydı? Atanın adını nə yazdırdın orada? Elə Eşqin yazdım. Nə yazdırdın? Eşqin. Eşqin, sən demişsən də... Mən demişəm, yazıblar. Bəli, mən tək ana kimi almışam sənədini. Yəni, onda bilirdin ki, atasının adı həqiqi Eşqindir? Bəli, bilirdim. Hardan bilirdin? Həqiqi adını demişəm də. Hardan bilirdin? Mənə dediyi adını demişəm. Yəni, heç bir sənədi sübutu görməyib. Valla, Fəhlə işləyirdi, bizim rayonda fəhləliyə gedirdi. Nə fəhlə, nə? Mənlə bərabər gedirdik, kartop yığırdı, karalyok yığırdı. Neçənci illərdə? 2011-2012. 2011-2012, Tovuzun hansı kəndində? Qovlar qəsəbəsində. Tovuzun Qovlar qəsəbəsində 2011-2012-də kartop yığan bir eşqin var idi. Bəli. Tanıyan varsa yığsın, qızı axtarır onu. Ana mənə dəqiq, doğru, düzgün heç nəyi deyə bilmir.